Qubada ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Oxuazın bölgə müxbiri xəbər verir ki, hadisə gecə saatlarında Bakı-Quba yolunun Qaraçay kəndi ərazisindən keçən hissəsində baş verib. İdarəetməni itirən Vaz 2102 markalı avtomobil yoldan çıxaraq maneəyə çırpılıb. Nəticədə 2 nəfər ağır xəsarət alıb. Yaralılar Quba rayonunun Bərqov kənd sakini 33 yaşlı Cəbrayılov Cəlal Cavanşiroğlu koma vəziyyətində, açıq kəllə beyin travması, rayonun Paşoba kənd sakini 27 yaşlı Əhmədov Ceyhun Yadigaroğlu isə qapalı kəllə beyin travması, baş beyni silkələnməsi diaqnozu ilə Quba rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdiriliblər. Həkimlərin səylərinə baxmayaraq, qəzada ağır xəsarət alan Cəlal Cəbrayılovun həyatını xilas etmək mümkün olmayıb. Digər yaralı Ceyhun Əhmədovun müalicəsi isə xəstəxanada davam etdirilir. Faktla bağlı araşdırma aparılır.